Goranboyda aqrar sahənin aparıcı istiqamətlərindən biri də tütünçülükdür. Təsərrüfat sahələri artıq tütünün yığımına başlayıblar. Bunun üçün sahələrdə bütün aqrotexniki tədbirlər görülüb, qurutma talvarları təmir olunub. Bu il Goranboyun 5 Dağatəyə kəndində 8 hektar sahədə tütün becərilib. Şitlər əsasən Zaqatalıdan gətirilərək apreldə əkilib və bu günədək becərilməsi aparılıb. Bölgədə tütünçülüyü inkişaf etdirmək üçün fermerlərə güzəşli şərtlərlə kredit də verilib. Goranboylu fermerlər bu il əkib becərdiyi tütün məhsulunun hər hektarından 2 tona yaxın qurudulmuş tütünün tədarük eləməsini proqnozlaşdırırlar. Şəki tütün fabriki ilə bağlanmış müqaviləyə əsasən tütünün 1 kilogramı 2 manat 20 qəpiyə tədarük olunur. Bölgədə tütünçülük ənənəsinə davam və inkişaf etdirilməsi məqsədi ilə dövlət tərəfindən fermerlərə hər hektar üçün 50 manat məbləğində subsidiya da verilir. 7-8 dəfə yığılır, hələ bu birinci yığılıb boydadır. İkinci, axırıncı də heç bunun arasına girmək olmur. Yüksək inkişaf eləyir, qalxır, yığılacaq, hamısını təhlil edəcəyik. Planda hamısı qayda qanuna yerinə yetiriləcək. Gələcəyə laf bu inkişaf eləsə özümüz də becərə bilərik. Planı qarib düzəldə bilərik. Heç orada bir o qədər ehtiyac olmaz. Hal-hazırda biz 2 hektar tütün məhsulu əkib becərmişəm ki, bundan da bütün aqrotexniki qaydalara rəayət olunub. Yəni onun əvvəlindən kübrəsi də verilibdir. Biz bu 2 hektar sahəni demək olar ki, ikinci üzünü yığırıq və talvarda quruduruq hal-hazırda. Götmüşü bir hissəsində quruyub götürəcəyik ki, çox rentabelli məhsuldur. Keçən 2-3 ildir də bu işlə məşğulluq Sovetlər dövründə də olubdur. Goranboy rayon Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə, tütün sahələrinin genişləndirilməsi hesabına kənd sakinlərinin məşğulluğu da artırılır. Mövsüm ərzində 300-dən artıq sakin tütün sahələrinin becərilməsi və məhsul yığımına cəlb olunur. Sovet dönəmində Goranboyda hər il 30-40 hektar ərazidə tütün əkilib və yüksək məhsuldarlıq əldə olunub. Lakin 90-cı illərdən başlayaraq bu sahəyə marağın azalması rayonda tütün əkindən mənfi təsir edib. Artıq 3 ildir ki, dövlət dəstəyinə arxalanan fermerlər Goranboyda tütünçülük ənənəsini geri qaytarmağı qarşısına məqsəd qoyublar. Xaliq Qurbanlı, Emin Məmmədzadə, Goranboy.